Danışır Şuşa. ...1921 ildə növbəti təhribat bizə qarşı Sovet hakimiyyəti tərəfindən hazırlanırdır. Zəngəzur 20-ci ilin noyabrında bizdən qopardıldı. Bir il sonra Qafqaz bürosu Qarabağı da bizdən qopartmaq istəyirdi. Ancaq alınmadı və qərar qəbul olundu ki, Dağlı Qarabağ Azərbaycanın tərkibində saxlanılsın. Amma buna baxmayaraq, il yarım keçəndən sonra 7 iyul 1923-cü ildə tamamilə əsassız süni bir qurum yaradıldı Azərbaycan ərazisində. Dağlı Qarabağ, Muxtar vilayəti, bunun yaranmasının heç bir əsası yox idi. O vaxt indiki Ermənistanda yaşayan Azərbaycanların sayı bəlkə də iki dəfə çox idi. Qarabağda yaşayan ermənilərlə müqayisədə. Ancaq nədənsə bu Muxtar vilayəti orada yox, burada yaradıblar. Və bunu yaradıblar və eyni zamanda qədim Azərbaycan şəhərini, Şuşanı da onun tərkibinə salıblar. Bir məqsədlə ki, Şuşa erməniləşsin. Çünki Şuşa tək bir qala kimi qalmışdı. Və yaxşı bilirsiniz ki, Şuşaya bütün yollar ermənilərin məskunlaşdığı yerlərdən keçirdi, ərazilərdən keçirdi. Yəni, Şuşaya gəlmək üçün mütləq ermənilərin yaşadıqları kəndlərdən keçmək lazım. İndi zəfər yolunu biz çəkmişik, zəfər yolunu bizim əsker zabitlər ayaqla açdılar. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi. Mədəniyyət Nazirliyinin yanında mədəni irsin qorunması, bərpası və inşafı üzrə dövlət xidməti, Azərnyu Media şirkəti və Avto FM təqdim edirlər. Hər həftənin cümə günü 107.7 FM-də danışır Şuşa. Şuşanın tarixini, memarlığını, abidələrini, adət-ənənələrini, mətbəxini, mədəniyyətini və böyük səfərə gedən yolunu bizimlə öyrənəcəksiniz. Şuşa tərzi. Dünya şöhrətli fotoqraf Rıza diqqəti ilə. İşğaldan azad olan əraziləri mən elə bu ikinci müharibədən sonra hamısını azad dolaq olan mən oraya getmişəm ki, onu sənətləşdirəm, həm tarixə və həm də indi bu dünyaya göstərəm ki, nə olubdur orada bu 30 ildə, 28 ildə işğal vaxtində və o vaxtlar ki, bunlar azad olubdur, həmin gün, həmin günlərdə nə qalıbdır. Təbiidir ki, Laçinin də azad olmağına görə mən çox istərdim ki, tezliqla ora olam və bu imkanı oldu ki, mən Laçin azad olandan sonra şəhərə gedəm, baxam, görəm şəhərdə nə vardı, çəkəm. Amma neçə yerlər vardı ki, bütün bu yerlərdə mən onların üstündə çox işləyirəm və biri də məzarlıqdır. Laçində iki dənə böyük məzarı olmuşdu. Biri yuxarı Laçın məzarı deyirlər, o kənd vardı, onu ki, heç imkan yoxdur içərisinə getmək. Onu doludu, meşə ilə bağlayıbdı, əsən hələ də təmizlənməyibdi. Amma o aşağı Laçinin məzarlığını ki, tapdım, getdim ora, doğrudan inanmalı bir zadədir, necə ki, görürsünüz. Birinci odur ki, neçə yüz dənə orada, onlar ki, mən soruşmuşdum Laçinlilardan, onlar ki, o zaman çıxmışlar orada, neçə yüz dənə, bəlkə də neçə yüz çox orada məzar olmuşdu. İndi onları adam sayanda bəlkə bir 40-dan, 30-dan çox qalmayıbdı. Yəni, bilinmir ki, o neçə yüzü nə cür bunlar dağıdıblar, nə ediblər ki, heç əsən yerləri qalmır. O 30-40-dan açı da ki, qalmışdı onların həmisini mən bir-bir foto çəkdim. Demək olar ki, hamısını bunları baş tərəfindən, ya ortadan deşmişdilər və içərisində sümükləri, başları çıxardıblar, qızıl diş axtarıblar, sümüksat da vardı, hələ qalıbdı. Ondan başqa budur ki, bunlar getməmişdən əvvəl bəlkə öz izlərini itirsinlər, bəlkə istəməyiblər ki, bu görünsün, ot vırıblar ona və qəbirstanlıq çox pis şəraitlərindir, bütün qapqaranlıqdır hər yerdə.
O oturandan sonra da onun bir çətinliği de oldu ki, yerdə mina olanda adam bilmir burada nə olubdu, nə var idi. Və bu çox çətin şəraitdə mən eləyə bildim. Bu məzarlığın, fotoların, videosun və dronla da hamısını çəkmişəm ki, bunlar sənətləşsinlər. Bunları mən dünyaya çatdırandan başqa, həm sosial media deyə, həm jurnallarda deyə, həm bu peşəkar jurnalların platformu vardı Avropada, Amerikada ki, oralarda qoyuram, göstərirəm. Ondan başqa da bu böyük indi beynəlxalq məhkəmə ki olacaqdı, onlara da hazır edirəm. Bu sənədlər hamısı, necə ki bilirsiniz, mənim fotolarım, videolarım akt olmuş sənəd kimi qəbul olur dünyada, məhkəmələrdə. Və bunları mən hamısını hazır edirəm ki, könüllü bu işi görürəm, könüllü nə lazımdır. Bütün şəkillərimdən, filmlərindən hamısı onların ixtiyarındadır. Onlarla çalışırıq, məşvərə verirəm onlara və ümidvaram ki, dünya bu haqsızlığı ki, Azərbaycanın haqqında olmuşdu, yaxşı görsün, bu zülm ki olubdu, bunları görə bilsin. Və xüsusən bir sual olsun ki, necə olar adam, indi Qarabağda mən bu 18 ayda bəlkə 100 mindən çox məzar görmüşəm, necə olar ki, bir dana da saf qalmayıbdı bu 100 mindən çox ki, mən məzarlar görmüşəm, çəkirəm və hələ ki, necə çəkəcəm, bir dana salim məzar qalmayıbdı və hamısını bu cür dağıdıblar. Bu da bir sualdır ki, mən istərdim dünyaya verəm, və dünya da onlara versin. Verilişin sponsoru Azman Holding'dir. Azman Holding çox profilli biznes fəaliyyəti ilə məşğul olan idarə edici şirkətdir. Azman Holding əsasən ictimai əhəmiyyətli bina və qurğuların, sosial mədəni obyektlərin tikintisi, abadlaşdırma və işıqlandırma layihələrinin icrası üzrə ixtisaslaşıb. Şirkət restoran və otelçilik, eləcə də kənd təsərrüfatı sahəsində Azərbaycanda kifayət qədər böyük populyarlıq qazanıb. Şuşa kimi tarix. Siyasi elmlər doktoru professor Elçin Əhmədov. Azərbaycanın ictimai, siyasi və mədəni həyatında mühüm xidmətləri olan Şuşada doğulmuş görkəmli şəxsiyyətlər haqqında söhbətimizi davam etdirərkən heç şübhəsiz ki, Azərbaycan Xalq Cümhuriyyəti parlamentinin üzvləri olan bir neçə şəxsiyyətin adını da çəkmək yerinə düşər. Bunlardan biri Zeynal bəy Vəzirov. Vəzirovlar soyunun görkəmli nümayəndələrindən biri olan Azərbaycan Xalq Cümhuriyyəti parlamentinin üzvü kimi fəaliyyət göstərmiş titulyar müşavir, tərcüməçi kimi Zeynal bəy Vəzirov 1854-cü ildə Şuşa şəhərində anadolmuşdur. Təhsilini Şuşada alıb, daha sonra Yezavetpol şəhər qəza məhkəməsində çalışmışdır. Daha sonra Qars hərbi qubernatorunun dəftərxanasında kargüzar vəzifəsində çalışmış, sonra isə Gəncəyə qayıtmış və burada dilman işləmişdir. Daha sonra doğma şəhəri Şuşaya qayıdaraq şəhərdə rəis köməkçisi vəzifəsində çalışmışdır. Zeynal bəy Vəzirovun fəaliyyətini nəzərə alınaraq, o Cəbrayıl qəzasında mülki pasrednik vəzifəsinə göndərilmiş və bir müddət burada çalışdıqdan sonra isə Nuxa və Şuşa qəzalarında eyni vəzifədə fəaliyyətini davam etdirmişdir. Zeynal bəy Vəzirov 1880-ci ildə kolleci qeydiyyatçısı, 1886-cı ildə quberniya katibi, 1890-cı ildə kolleci katibi, 1896-cı ildə titulyar müşavir və 1897-ci ildə isə kollec asessor mülki çinlərini aldı. Daha sonra 1918-ci ildə Şərqdə ilk demokratik parlamentli Respublika Azərbaycan Xalq Cumhuriyyəti qurularkən parlamentin üzvü olmuş Zeynal bəy Vəzirov parlamentin işində də bir sıra təqdirə layiq fəaliyyət göstərmişdir. O 1930-cu ildə Bakı şəhərində vəfat etmişdir. Digər bir Azərbaycan Xalq Cumhuriyyətinin Dövlət Nəzarəti Naziri işləmiş, parlamentin və Milli Şuranın üzvü olmuş və eyni zamanda görkəmli Şuşada doğulmuş nümayəndələrdən biri kimi tanınmış Nəriman bəy Nərimanbəylinin adını çəkmək yerinə düşər. Nəriman bəy Nərimanbəyli 1889-cu ildə Şuşa şəhərində anadan olmuşdur.
orta təhsilini İrəvan gimnaziyasında almış, daha sonra Moskva Üniversitesinin Fiskariya şöbəsində, sonra isə Xarkov Üniversitesinin Hüquq Fakültəsində ali təhsilini davam elətdirmişdir. Nəriman bəy Xarkovda təhsil alarkən Azərbaycanlı Tələbə Həmyerlilər Təşkilatının rəhbərliyinə seçilmişdir. Onun iştirakı ilə cəmiyyət üzvlərinin verdikləri tamaşaların gəliri 1-ci Dünya Müharibəsindən zərər çəkmiş müəllimlərin ailələrinə paylanırdı. 1915-ci ildə isə ali təhsilini başa vuraraq Azərbaycana qayıdan Nəriman bəy burada vəkil olaraq çalışmışdır. Daha sonra Müsəlman Xeyriyyə Cəmiyyətinin rəhbərlərindən biri olmuşdur. O, 1917-ci ildə Bakıda keçirilən Qafqaz Müsəlmanları qurultayında iştirak eləmişdir. Bundan əlavə, Nəriman bəy Nərmanbəyli qeyd etdiyimiz kimi Azərbaycan Xalq Cümhuriyyətinin dövlət naziri, nəzarəti naziri, eyni zamanda Xalq Cümhuriyyəti Parlamentinin və Milli Şurasının həmçinin Zaqafqaziya Seyminin Müsəlman fraksiyasının üzvü olmuşdur. Onun ictimai-siyasi fəaliyyəti o zamanki dövrdə çox təqdirə layiq idi. O zaman Azərbaycan Cumhuriyyət süqut elədikdən sonrakı dövrə nəzər salsaq isə, yəni Azərbaycanın sovetləşmənin başlanğıcından sonra, o bir neçə dəfə öz fəaliyyətinə görə, yəni siyasi mövqeyinə görə həbs edilmiş və 1937-ci ildə Azərbaycanın görkəmli bir sıra ziyalıları kimi o da bu repressiyadan kənarda qalmamışdır. O repressiya uğramış Azərbaycan ziyalıları içərisində həbs düşərgəsinə göndərilənlərdən biri kimi Solovki əsir düşərgəsinə sürgün edilmiş və orada vəfat etmişdir. Bundan başqa digər bir Azərbaycan Xalq Cumhuriyyəti ordusunun hərbisi haqqında danışmaq yerinə düşər Feyzullah Mirzə Qacar, yəni ki, Qacarlar nəslinin görkəmli nümayəndəsi və Azərbaycan Xalq Cumhuriyyəti ordusunun hərbisi olmaqla yanaşı general-mayor və Gəncə qarnizonunun komandiri kimi çalışmışdı. Feyzullah Mirzə Qacar 1872-ci ildə Şuşa şəhərində anadan olmuşdur. Müxtəlif illərdə bir sıra vəzifələrdə xidməti vəzifəsini davam elətdirmiş və ondan sonra Feyzullah Mirzə Qacar 1918-ci ilin yaz və yayında Azərbaycan korpusunda xidmət eləmişdi. Sonra Türkiyənin 5-ci Qafqaz və 15-ci Çanakkala diviziyaları ilə Nuru Paşanın rəhbərliyi etdiyi yeni yaradılmış Qafqaz İslam Ordusunun tərkibinə qatılmışdır. General-mayor Feyzullah Mirzə Qacar kavaleriya inspektoru vəzifəsinə təyin edilmiş, 1918-ci ilin dekabrın 23-də o Azərbaycan Xalq Cumhuriyyətinin süvari diviziyasının komandiri olmuşdur. O zamanki dövrdə, yəni 1919-cu il yanvarın 9-da Azərbaycan Xalq Cumhuriyyətinin hərbiyyə naziri, artilleriya generalı Səməd bəy Mehmandarovun əmri ilə Gəncə qarnizonunun komandiri təyin edilmişdir. Feyzullah Mirzə Qacar bir görkəmli hərbçi kimi, general-mayor kimi Azərbaycan sovetləşəndən sonra, yəni bir milli qüvvələrin başında duran hərbçi kimi Gəncədə baş vermiş antisovet üsyanının iştirakçısı olmuş və həmin zaman üsyanın yatırılmasından sonra, yəni sovetlər tərəfindən üsyanın yatırılmasından sonra o 1920-ci ildə bolşeviklər tərəfindən güllələnmişdir. Və Feyzullah Mirzə Qacar Azərbaycan Xalq Cumhuriyyəti ordusunun həm hərbçisi kimi, həm general-mayor kimi, həm Gəncə qarnizonunun komandiri kimi gördüyü işlər və onun göstərdiyi fədakarlıq Azərbaycan hərb tarixinə də yazılmışdır. Şuşa tərzi. 1990-2020-ci illərdə Şuşa rayon mədəniyyət idarəsinə rəhbərlik etmiş, əslən Şuşalı olan Zahid Abbasov. Şuşa ecazkar gözəlliyi ilə yanaşı qədim tarixə malikdir və məhəllələri də qədimdir. 17 məhəllə var Şuşada. Mən də o məhəllələrin birində, Qurtlar məhəlləsində dünyaya gəlmişəm. Bu Qurtlar məhəlləsi Şuşanın cıdır cüzünə yaxın, Pənahəli xanın sarayının lap yaxınlığında yerləşən bir məhəllə idi. Hazırda o Pənahəli xanın Şuşadakı o saray ki var, biz mənim uşaqlığım, bax elə onun içində top-top oynamaq, dava-dava oynamaq, dirə-dövmə oynamaq belə həmin o sarayın içində keçibdir. Yəni cıdır cüzündə, 40 pləkəndə keçibdir. Şuşanı da haqqında danışsam, mən adətindən, ənənəsindən sizin vaxtınızı çox alaram. O günləri
Şuşadaydım. Ben müsahibe verdim. Müsahibe verdiğim yerde yadıma düştü ki. Ben 7 yaşım olanda Gürpüləçənin yaxınlığındaydı. Orada Gürpüləçən var, o qayalıqlar var. Şansı bizim o döyüşçülər də həmin o qayalıqlarla çıxmışdılar Şuşaya. O Şuşanın azad olunması vaxtı. Orada gedirdik, çəkişlə götürürdük. Qayaların ən hündür yerinə adımızı yazırdıq. Mən müsahibə verə-verə yadıma düşdü ki, mənim orada adım olmalıdır. Dedim, durun gedək, baxaq da. O görə 58 il bundan öncə yazdığım yazı orada durur yoxsa yox. Getdik, baxdıq, gördük, mənim adım durur orada. 7 yaşımda yazdığım yazı. Mən hansı hisslərimdə keçirdim, onu bir Allah bilir. Ümumiyyətcə, çox gözəl adət ənənələrimiz vardı. Hər fəslin özünə uyğun oyunları, hər fəslin özünə uyğun məcəraları vardı. Bekar qalmaq uşaqlarda yox idi. Bax, götürək Şuşanın ən sərt qışını. Şuşada qış çox sərt olurdu. Birdən il olurdu, metr yarım, biraz da daha ümdür Şuşada qar yağırdı. İndi biraz azalıbdı qarlar. Amma onunla da bir saat da olsun mən sizi inandırım üçün evdə oturmaq yox idi. O qarın içində qar topu oynamaq, o bozqalar olurdu. Bozqaların qısaylarını sındırırdıq. Ondan lıj düzəldirdik və o dağlarda sürürdük. Arabalar düzəldirdik. Gece saat 10-dan 11-dən bütün məhəllə uşaqların bir yerdə qara qoşun deyirlər. Çıxırdıq Şuşanın yüksəkliyindən Suanbarı deyirlər. Suanbarın yanından otururduq arabalara. Düz gəlirdik Şuşanın ayağına, həmin Qurtlar məhəlləsinə. Oradan gəlirdik, düşürdük. Nə yorulmaq vardı, nə üşümək vardı. Birdən elə olur, o arabaları elə düzəldirdik, elə səliqə ilə düzəldirdik. Elə marağımız vardı ki, onlara kiminki gözəl olacaq, kiminki gedəndə səs çıxardacaq. Və yaxud da yekə araba düzəldirdik, 10 nəfər birdən otururdu və uçurduq. Gedik dağın üstündən yerində birdən aşırdıq da onumuz da yerlərindəcə yenə də dururduq ayağa, yenə də davam edirdik. Körpəliyimiz bax belə keçdi, çox maraqlı keçibdi bizi. Hər məhəllənin özünün məhəllə bulağı var idi. Buz kimi bulaqlar gəlirdi. Məsələn, Qurtlar məhəlləsinin Qurtlar bulağı vardı. Bizim yanımızda Seyidli məhəlləsi idi. Seyidli məhəlləsinin öz bulağı vardı. Qalxırdım Cülfalar məhəlləsi idi. Yenə də məhəllə məscidi, məhəllə təndiri, məhəllə bulağı, belə hamısını. Və mən sizi inandırım ki, məhəllələr arasında uşaqlar da fərqli hərəkətlər edirdilər, fərqli oyunlar göstərirdilər. Məsələn, uşaqlığımızdan biz hamımız xoruz saxlayırdıq, döyüşdürürdük, maraqlı. O xoruza bir bəzək verirdik, o xoruza bir əzizləyirdik ki, aylardan ki, bir dəfə döyüşdürəcəyik və məhəllədə kimin xoruzu qalib gəlirdisə, çıxırdı görürdünüz, öyünürdü ki, mənim xoruzum qalib gəldi. Dovşan, bütün gənclər dovşan saxlayırdılar, göğərsin saxlayırdılar. Yəni, hərənin bir fəaliyyəti olurdu. Mütləq də hamı çalışırdı ki, fərqlənsin. O cümlədən sonra ki, məktəbə getdik. Məktəbdə olimpiyadalar olurdu, riyaziyyat olimpiyadası, digər fənlərin olimpiyadası. Hamı çalışırdı ki, mütləq fərqlənməlidir. Bu bizdə elə bir adət almışdı ki, mən heç kimdən geri qala bilmərəm, mən olimpiyadaya da getməliyəm, orada da fərqlənməliyəm. Əgər o vaxtı məktəbə gedəndə bir əlimizdə sumka götürürdük, bir əlimizdə sirnel belə. Gelirdik, gördüm, qarda qalırdı. Bir də məyəqimiz sürüncürdü, qalxırdı, görəsə sirnel oradan gəlirdi, hamısı dökülür üstünə. Amma ona baxmayaraq biz yenə gedirdik, otururduq dərsdə, dərsimizi keçirdik. Və həmişə də inanın ki, hamı hazırlıqlı gəlirdi. Bax, əvvəllər, mən indi xatırlayıram, mən birinci sinifə gedəndə Şuşada. Şuşada 6 detdom vardı. Müharibədən sonraki illərdə hökumət uşaq detdom bilirsiniz də nə deyəsiz uşaqlar. Onların çoxunu Şuşada tipmişdi. Şuşada 6 detdom, bir sanatoriya, bir Lesnoy məktəb deyirlər vardı. Bizim sinifdə 20, elə bil 30 uşaqdan 22-si, 23-ü detdom uşaqlarıydı. 7-si şəhərdən gəlmə uşaqlarıydı. Elə 8-ci sinifə gələnə kimi, hətta bizdən yəhudi detdom uşaqları da vardı. Liyago vardı, Boris vardı.
gəldi ki, yavaş-yavaş 8-ci sinifə gələnə qədər onlar ələndi, çoxu valideynləri gəldi apardı və yaxud da özləri gedirdilər artıq başqa yerlərə. Sonra 9-cu sinifdən artıq yox oldu. Retom uşaqları heç bir yox oldu. Zəfər yolu. Hərbi jurnalist İlqar Mikayloğlunun təqdimatında. Konkret Laçının bu günü barədə danışmazdan əvvəl biraz əvvələ baxaq, söhbət nədən gedir? Məhz 92-ci ildə ermənilərin Laçını işğal eləməsini nəzərdə tuturam. Aydın məsələ idi ki, məhz Laçın ermənilər üçün çox vacib bir ərazi idi, strateji istiqaməti idi. Hətta əraziyə baxandırı dərhal başa düşmək mümkündür ki, Qarabağla Ermənistan ərazisində yeganə normal yol Laçındır. Laçın dəhlizdir və məhz həmin o Laçın dəhlizi düşmənə Laçına daim bu 92-94-cü illərdə kömək eləmək imkanı verirdi. Ona görə də onlar əllərindən gələn edirlər ki, Laçını işğal eləsinlər. Nəzərə almaq lazım ki, eyni zamanda həmin dövrlərdə Bakıda da siyasi vəziyyət heç də stabil deyildi. Hətta ən yumşaq formada deyirəm stabil deyildi. Və bütün bunların hamısı Laçının işğal olunmasına şərait yaratdı. Laçın döyüşçüləri əllərindən gələn edirdilər ki, Laçını saxlasınlar, döyüşsünlər. Amma çox təəssüf, vahid komandanlığın olmaması böyük problem yaratdı. 2020-ci il, artıq 2020-ci il 2-ci Qarabağ müharibəsində bizim üçün çox vacib olan məqamlardan biri eyni zamanda Laçının düşməndən təmizlənməsi idi. 44 gün ərzində ordumuz çox gözəl döyüşdü və gəldi Gülə birdə qədər çatdı və faktiki bir sıçrayışla da biz çox asanlıqla Laçını düşməndən azad edə bilərdik. Amma üç tərəfli bəyanatında müəyyən şərtləri var idi. Bunu nəzərə almaq lazımdır və digər tərəfdə nəzərə almaq lazımdır ki, biz bu döyüşlərdə minimal itkilərlə müharibəni başa vurmalıydıq. Bu da mütləq məqamlardan biri idi. Və artıq üç tərəfli bəyannamə imzalananda konkret olaraq Laçınla bağlı konkret şərtlər göstərildi. Və ən maraqlı və ən vacib məqamlardan biri nədir? Biz tez bir zamanda Laçını düşməndən azad eləyə bildik. Necə? Bu artıq göz qarşısında idi. Əvvəlcə qisas antiterror əməliyyatı, onun ardınca və ondan əvvəl eləcə də bizim bir sıra yüksəkliklərə qalxmağımız Laçını mühasirəyə, demək olar ki, mühasirəyə almaq şəraiti yaradırdı. Biz artıq bütün hakim yüksəkliklərdə idi və həmin o hakim yüksəkliklər bizə həm Şuşa Laçın yoluna, həm Laçının özünə, həm də ki Azərbaycanla Ermənistan sərhəddinə nəzarət eləməyə, tam nəzarətdə saxlamağa imkan vermişdi. Bunun müqabilində artıq düşmən orada qala bilməz. Digər tərəfdən biz alternativ olaraq bir yolu çəkdik və bununla da artıq əks tərəfin hansısa bir bəhanəsi demək olar ki qalmadı. Və Avqustun 26-sı, avqustun 25-26-sı artıq bizim silahlı qüvvələrimiz düşməndən təmizlənən Laçına girdi. Biz yenə də itki vermədik, bu bir daha bizim hərbi və siyasi nöqtəyi nəzərdən çox böyük uğurumuzdur və Azərbaycan ordusunun Laçına girməsinin uğurları sayılmaz dərəcədə çoxdur. Bir neçəsi təbii ki, demək olar, birincisi itkilərimiz yoxdur. İkincisi, biz Laçına girməklə 1988-ci ildəki vəziyyətə faktiki olaraq qayıtmış oluruq. Yəni, söhbət coğrafi nöqtəyi nəzərdən gedir. Biz artıq Qarabağı tam yenə də lokallaşdırdıq. Düşmən artıq separatçı qüvvələr Qarabağda mühasirədədir. Onların yolunu kəsmişik. Digər tərəfdən biz Azərbaycanla Ermənistan sərhədinə tam nəzarət edirik Laçın istiqamətində. Yenə də həmin o ərazilərdəki yüksəkliklərə qalxmışıq və faktiki olaraq Qarabağın qərbi və Şərqi Zəngəzurun şimalı və cənub istiqamətində artıq bütün ərazilər bizdədir. Laçına artıq girəndə ermənilərin yenə də konkret olaraq simasını burada görmək mümkün idi. Düz olar, Laçında yaşayırdılar və təbii ki, Laçın Ağdam, Füzuli kimi, Cəbrayıl kimi darmadağın edilməyib. Yəni, şəhər yerindədir. Şəhərdə evlər, binalar, müəyyən yaşayış yerləri qalıb. Amma necə qalıb? Hansı gündə qalıb? Bu, təbii ki, söhbətin məqsədindən biridir. Şəhərdə hələ də mina təhlükəsi çox böyüdü. Ermənilər Laçını tərk eləyəndə şəhərin müəyyən ərazilərini minalayıblar. Şəhərin relyefi çox çətindir. Şəhər düz, gözümüz örgəçdiyi kimi düz ərazidə deyil. Laçın şəhəri faktiki olaraq iki dağın döşündədir, yamacdadır və getdikcə yuxarı qalxır və ərazi çox çətin olduğundan orada təmizlik işləri görmək elə də asan deyil. Eləcə də nəzərə almaq lazımdır ki, həmin o ərazilərdə elə 92-ci ildən dağılmış binalar, infrastruktur, evlər var və onların özü də minalana bilər. Digər tərəfdən ermənilərin kompakt olaraq yaşadıqları həmin başqa bir evlərin də ətrafında minalar
mümkündü. Eləcə də dağ yamaclarında minalar mümkündü və söhbət təkcə bastırılan minalardan getmir. Burada eyni zamanda sürpriz minalar da qoyula bilər. Elementar qapını açırsan, pəncərəni açırsan və yaxud hətta taxta döşəməyə belə ayağını qoyursan, orada mina partlayışı baş verə bilər. Bir sözlə vəziyyət orada mina nöqteyi nəzərdən təhlükəlidir. Amma bütün bunlara baxmayaraq hal-hazırda bizim mühəndis istehkamçılar mina təmizləmə xidmətləri orada hal-hazırda işləyirlər və şəhəri tərtəmiz, minalardan tərtəmiz eləmək lazımdır. Bunun üçün bizim hərbçilərimiz də artıq bütün əraziyə, Laçının söhbət tək şəhərdən getmir. Eyni zamanda Laçın ətrafı bütün əraziləri nəzarətdə saxlayıblar. Oradadılar, konkret olaraq nöqtələrdədilər. Azərbaycan-Ermənistan sərhəddindədilər. Bütün yüksək illərdədilər və bunun müqabilində artıq orada erməni yoxdur. Və bu yenə də bizim Laçını tam nəzarətdə saxlamağımıza birbaşa işarə verir. Laçın bizdədir. Konkret olaraq bizdədir və artıq ərazidə möhkəmlənmə işləri gedir. Düzdür, biz bilirik ki, əks tərəf hansısa bir addım atmaq risk eləməz, amma bütün bunlara baxmayaraq ordunun əsas məqsədi orada ərazilərdə dərhal möhkəmlənməkdədir. İstər Azərbaycan-Ermənistan sərhəddində, istərsə də əldə elədiyi hakim yüksəklərdə. Yəni, bilmək olmaz, düşməndir, ondan hər an nəsə gözləmək mümkündür. Bu baxımdan ordumuz həmin əraziləri tam nəzarətdə saxlayır və təmizlik işləri gedir. Tələsməyə dəyməz, artıq məndə belə bir təəssürat var ki, qısa bir zamanda orada infrastrukturun təzədən yenilənməsi işləri çox tez başa çatacaq, yolların çəkilməsi, elektrik, su, qaz sistemlərinin yaradılması, rabitə və təbii ki, güc hüquq mühafizə və güc strukturlarının orada yerləşdirilməsi də artıq bizə yaxın bir zamanda Laçına heç olmasa bir adi vətəndaş kimi gedib gəlmə imkanı yaradacaq. Amma tələsməyə dəyməz. Orada oradadır, Laçın Azərbaycandadır. Danışır Şuşa. Verilişin sponsoru Azman Holding'dir. Azman Holding çox profilli biznes fəaliyyəti ilə məşğul olan idarə edici şirkətdir. Azman Holding əsasən ictimai əhəmiyyətli bina və qurğuların, sosial-mədəni obyektlərin tikintisi, abadlaşdırma və işıqlandırma layihələrinin icrası üzrə ixtisaslaşıb. Şirkət restoran və otelçilik, eləcə də kənd təsərrüfatı sahəsində Azərbaycanda kifayət qədər böyük populyarlıq qazanıb. Azman Holding ölkəmizdə idmanın təbliğinə xüsusi diqqət yetirir. Şirkət çoxsaylı mədəni layihələrə, vətənpərvərlik təbiyyəsinə xidmət edən idman yarışlarına, gənclərin müxtəlif təşəbbüslərinə dəstək verir. Vətən müharibəsi qazilərinə, şəhid ailələrinə və az təminatlı ailələrə yardım göstərir. Şuşa öz milli ruhunu həmişə qoruyurdu o vaxt və işğal dövründə. Şuşanı ermənilər erməniləşdirə bilmədilər. Ondan sonra 40-50-ci illərdə azərbaycanlıların Ermənistandan kütləvi deportasiyası, bu da böyük faciə idi xalqımız üçün və böyük ədalətsizlik idi. Azərbaycanlılar öz tarixi torpaqlarından zorla köçürülmüşdür. Azərbaycanın o Milmuğan zonasına. Və o Azərbaycana qarşı bu edildi ki, 2-ci Dünya müharibəsində 300 min Azərbaycan evladı müharibəyə getdi, qayıtmadı. O Azərbaycan ki, 2-ci Dünya müharibəsində Sovet ordusunun yanacağının 90%-ni verirdi və əgər Azərbaycan olmasaydı, Azərbaycan nefti olmasaydı, Sovet İttifaqı müharibədə qələbə qazana bilməzdi. Və 3-4 il bundan sonra xalqımıza qarşı bu ədalətsizlik hansı mənəviyyətə sığır? Bu tarixdə, bu tarixi biz bilməliyik. Bu tarixi bilmədən 80-90-cı illərin tarixi yarımçıq qalacaq. Ondan sonra da 80-ci illərin sonlarında başlamış separatizm meyllər faktiki olaraq Qarabağın böyük hissəsini Azərbaycandan qopardı. Belə Sovet İttifaqı dövründə bunu etdilər. Xüsusi idarə etmə komitəsi yaradıldı və Moskvadan bir ermənipərəst adam təyin olundu. Ondan sonraki tarix də bəllidir. Və bütün bu istirablardan keçib bizim xalqımız 2 əsr ərzində və nəhayət öz sözünü deyib, nəhayət dəmir yumruqla düşmənin başını əzib, və
tarixi ədaləti və milli ləyaqəti bərpa edibdir.